Ötən il Ermənistan 7000-dən çox insan tərk edib. Bu barədə bilgini Ermənistan mətbuatı yayıb. Bildirilir ki, 2022-ci ilin yanvar-sentyabr aylarında ölkənin Zvornos beynəlxalq havalimanından sərnişin axını 2 milyon 593 min nəfəri ötüb. Havalimanına gələn sərnişinlərin sayı 1 milyon 293 612, gedənlərin sayı isə 1 milyon 299 789 nəfər olub. Həmin dövrdə Şirak havalimanında sərnişinlərin ümumi sayı 42 640 nəfər təşkil edib. Aeroporta gələn sərnişinlərin sayı 20567, gedənlərin sayı 22.073 nəfər olur. Paşinyanın hakimiyyətə gəlməsi ilə Ermənistəndə anti-Rusiya fəaliyyəti başladı və Rusiya ilə demək olar ki, körpüləri yandırmaqdadırlar. Bu getdikcə də erməni cəmiyyətində böyük bir gərginlik yaranıbdır və hazırda da erməni cəmiyyətində gərginliyin də yaranmasının əsas səbəblərindən ermənilərin Rusiya lobbisindən ermənilərin Amerika lobbisi arasında başlayan bir savaşdır. Cəmiyyətdə olan insanlar Ermənistanın perspektivasını, gələcəyini görmür. Çünki Ermənistan nə təbii sərvətlərə malikdir, nə iqtisadi resurslara malikdir, nə də dünyaya çıxacaq elə imkanları yoxdur. Bu baxımdan da Azərbaycanla konfliktdə olması Ermənistanı dünyadan təcrid olmuş vəziyyətə gətirib. Və Ermənistanın gələcəyi olmadığını görən insanlar və Ermənistanı tərk etməkdə məcburdular. Yəni orta təbəqə və aşağı təbəqə Ermənistanda perspektiva görmür. Bu baxımdan Ermənistanda əhalinin kütləvi şəkildə getirilməsi sosial problemlə əlaqəlidir. Hesab edirəm ki, bu cürə davranış Ermənistandakı vəziyyəti getdikcə də gərginləşdirəcək. Ermənistanın yeganə çıxış yolu Azərbaycanla sülh müqaviləsi yaratmaqla, qonşuları ilə sülh şəraitində yaşamasıdır. Bildiyiniz kimi Ermənistan tək Azərbaycanla deyil, o cümlədən də Türkiyə və Gürcüstanda da ərazi iddiaları var. Hesab edirəm ki, bu da perspektivası görünmür. Qeyd edilir ki, bu dövrdə ümumilikdə Ermənistana hava yolu ilə 1 milyon 314 179 nəfər gəlib. 1 milyon 321 862 nəfər isə ölkəni tərk edib. Ötən ilin yanvar-sentyabr aylarının bilgisinə görə ölkədən gedənlərin sayı gələnlərin sayından 7683 nəfər çoxdur. Elçin Əsəd, Qafqaz TV üçün.